Verilişimiz əsnasında da qeyd etmişdik ki, bugün su təsərrüfatı meliorasiya barədə danışacağıq və ötən gündə elə meliorator üçün olduqca əhəmiyyətli bir gün idi. Çünki onların peşə bayramları idi və geri gəlmişkən dövlət başçısı da bununla bağlı bir sərəncam imzaladı. Müəyyən bir qrup, belə deyək, meliorator təltif olundular və studiyamızın qonağı isə Azərsu Açıq Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəridir Anar Cəbrayılı. Xoş gördük Anar müəllim sizə. Xoş gördük, sağ olun. Bayramınız mübarək, gecədə olsa. Sizin komandamız adına təşəkkür edirik. Çox sağ olun, biz təşəkkür edirik. Anar müəllim, baxın, sudan danışarkən bilirik ki, su həyatdır və hər kəsə, hər bir yerdə bizə lazımdır. Əvəz olunmayan yeganə nimət. Bəli. Su təsərrüfatı ilə bağlı son illərdə hansı işlər görülür? Çox sağ olun dəvət üçün. Əvvəla mən istəyirəm su təsərrüfatı və meliorasiya işçilərini, yəni harada 30 mindən çox insanın adından biz cənab prezidentə təşəkkür edək ki, o bizim əməyimizi yüksək qiymətləndirdi. 30-dan çox su təsərrüfatı işçisi, deməli, 300 dərəcəli əmək ordeni, əməkdar mühəndis və əsadır. Eyni zamanda tərəqqi medalı təltif olundu. Bu həqiqətən bizim əməyimizə verilən ən böyük qiymətdir. Qeyd eləmək istəyirəm ki, bəli, ötən müddətdə Azərbaycanda istər əhalinin içməli su, istərsə də suvarma suyu ilə təminatı ilə bağlı çox böyük işlər görülüb. Mən təkcə bir neçə layihənin adını sadalayım, sayım ki, bunlar aydın olsun. Taxta körpü su anbarı, Ceyranbatan ultrasüqəli su təmizləyici qurğular kompleksi, Şəmkirsay su anbarı və Şəmkirsay su təmizləyici qurğular kompleksi. Ümumiyyətlə, ötən dövrdə Azərsu Səhmdar Cəmiyyəti tərəfindən əhalinin içməli su təhsilatında dayanıqlığın təmin olunması məqsədi ilə ümumi məhsuldarlığı 19 kub metr saniyədən çox olan 44 yeni su mənbəyi yaradılır. Bunun bir qismi su təmizləyici qurğulardır, bir qismi su partisyen quyuları mənbələrdir, bir qismi drenaj tipli su qəbiləci qurğulardır, bir qismi qulaqlardan qidalanan mənbələrdir. Ümumilikdə bizim son dövrlərdə, belə deyim, Azərsu Səhmdar Cəmiyyətinin yarandığı 2004-cü ildən bəri Azərbaycanda harasa 22 min kilometrdən çox müxtəlif diametrli içməli su xətti çəkilib. Təsəvvür edirsinizmi? Və əgər 2012-ci ildə Azərsu Səhmdar Cəmiyyətinin abonentləri təxminən 1 milyon civarında idisə, artıq bu günləri bizim abonentlərin sayı 1 milyon 700 mini keçibdir. Harca 70%-dən çox bir artım var bu, çox böyük və üstəlik abonent sayının artımı ilə bərabər fasiləsiz sualanlarıdır. Vaxt var idi ki, ümumiyyətlə sual məyən ərazilər var idi. Biz bu günləri burada mərkəzləşmiş şəbəkələrə qurmuşuq. Bakı şəhərinin bütün ətraf qəsəbələrində vaxt var idi, mən bizə misal çəkəcəm, Pirallahı qəsəbəsi ümumiyyətlə şirin su ilə təmin olunmamışdı. Orada insanlar şirin suyu 2014-cü ilə qədər maşınlarla daşıyan sudan vedrələrlə, digər belə vasitələrlə daşıb yerlərini istifadə edirdilər. Amma bu gün bəzi ərazilər var idi ki, intervalla verilirdi. Bəli, qrafin alanda elə çözümünü gətirəm və bu günlər Pirallahı qəsəbəsi 24 saat su alır. Haradasa 2000 Oğuz Qəbələ Bakı su kəməri istismara veriləndə Bakı şəhərində fasiləsiz su alanların xüsusi çəkisi haradasa 35% civarında idi. Amma bu günləri 81%-dir. 81% hansı 2 dəfə artmış abonentlərin 81%-i. Tutaq ki, əvvəl Bakı şəhərində var idisə 500 min abonent, bu 500 min abonentin 35%-i, yəni təxminən 170 mini fasiləsiz su alırsa, bu günləri tutaq ki, var 1 milyona yaxın abonent və bu 1 milyona yaxın abonentin 800 mini fasiləsiz su alır. O cümlədən regionlarda belə. Bu günləri ən uzuqlar bizim dağ rayonlarımızda, Qusarda, Gədəbəydə, Axstafada biz Qazaxda full təmizləyici sistem qurmuşuq. Yəni, kanalizis şəbəkəsi, təmizləyici qurğular və bu istiqamətli şəbəkəsi. Və bunların hamısı cənab prezidentin rəhbərliyi ilə həyata keçirilmiş layihələrdir. Əsas hədəf nədir? Burada sözüm nəyə gətirirəm? Burada insanların sosial vəziyyətinin yaxşılaşdırılması. Və üstə gəl, bu günləri su sektoruna yatırılan milyardlarla investisiyanın heç biri geri qaydan investisiya edir. Bunun hamısı Azərbaycan hökumətinin, Azərbaycan dövlət, Azərbaycan prezidentinin, belə deyim, xalqa bir ərmağanıdır. Yəni, biz bu qiymətləri, biz investisiyaları tariflərə, qiymətlərə, belə deyim, 30 durmuruq. Anar müəllim, burada su ehtiyatlarından səmərəli istifadə məsələsi də gündəmdədir. Ən vacib məsələdir, günün aktual məsələsidir. Və hətta bilirik ki, tədbirlər haqqında, daha doğrusu, bəli, tədbirlər planı var idi ki, 2020-2022-ci illəri əhatə edirdi. Elə yekun il olaraq, 2022-ci il olaraq, hansı işlər gördük bu sahədə? Çox sağ olun, bəli, cənab prezidentin 2020-ci ildə imzaladığı sərəncamla su ehtiyatlarının səmərəli istifadənin təmin olunmasına dair dövlət proqramı təsdiqləndi və həmin o proqramın, belə deyim, tələblərindən irəli gələrək bu müddətdə çox böyük işlər görüldü. Həm Ekologiya Nazirliyi tərəfindən, həm Kənd Təsərrüfatı Nazirliyinin Azərsu Meliorasiya tərəfindən və digər Fövqəladə Hallar Nazirliyi digər qurumlar tərəfindən kifayət qədər böyük həcmdə biz belə deyib qənaətə səbəb olduq. Burada nə oldu? Sudan uçotsuz istifadə, istər çaylardan, göllərdən, istər bizim içməli su şəbəkəsindən uçotsuz istifadə ilə bağlı. Mən qeyd eləmək istəyirəm təkcə 2020-2021-ci ilə ötən dövrlər ərzində
20 mindən çox bir sudan qeyri-qanuni istifadə faktları aşkarlanmış. Bunların bir qismi sudan istifadə edilir. Ümumiyyətlə, Azərsuyun abonent bazasında bunların uçotu yoxdur. Bunların abonent kodu yoxdur. Bir qismi isə sayğacı var, kodu var, amma sayğacıdan kənara istifadə edilir. Bu istiqamətdə biz işlərimizi davam etdirdik. Və burada əsas hədəflərdən biri də itkilərin azaldılması, daha çox abonentin su ilə təmin olunması. Ən əsas hissələrindən biri də isməli sudan əziyyət çəkən Kürçayın aşağısında yerləşən Neftçala Salyan rayonlarının su təminatının aparılmasına bağlıdır. Artıq biz Neftçalada Cənab Prezidentin tapşırığına böyük bir layihə icra elədik. Yəni Şirvan Buğan qrup su kəmərindən 40 km magistral su xətti çəkdik. Ən çətin relyefdə Kürçayından, kanallardan kesit təmin eləmək bundan. Artıq bu günləri Neftçala şəhəri və 14 yaşayış məntəqəsi, kənd və qəsəbə bu mənbədən qidalanır. Planımızda var ki 2022-ci ildə hardasa ondan artıq kəndə də su verək, yeni layihə icra edək. Ümumiyyətlə əsas hədəflərdən biri budur ki İsməli sudan əziyyət çəkən insanları su ilə təmin edək. İkinci hədəf budur ki, sudan qənaətlə istifadə edək. Çünki bu günləri təbiət öz işini görüb, bütün dünyada qlobal iqlim dəyişmələri su ehtiyatlarının azalmasına təsir göstərib, o cümlədən Azərbaycanda və belə şəraitdə insanların edə biləcəyi yalnız bir iş var. O da sudan qənaətlə istifadə. Necə gəldi istifadə edəməyək? Belə deyək, mənim pulum var, imkanım var, bunun ödəmə qabiliyyətim var, suyu necə gəldi istifadə eləməyim. Hətta belə deyim, ən imkanlı insanlar belə sudan qənaətlə istifadə eləyir. Hətta insanlar dişin fırçalayarkən belə o krantı bağlı saxlamalıdırlar ki, baxmayın, orada bir dəqiqə arası, mən deyim sizə, 10 litrə yaxın su axır. Niyə axsın axı bu havayı su? Çünki bu günləri kimsə böyük bir bağ ərazisi var, bilir ki, Abşeron yarımadasında alternativ mənbə olmadığına görə yaşlılıqların böyük bir hissəsi içməli su ilə suvarılır. Yəni biz buna, belə deyim, qadağa qoymuruq. Etiraz eləmirik, amma insanlarımız səsləyirik ki, bu da qənaətlə istifadə edir. Yəni, suyun necə gəldik, ağzını buyurur. İctimai yerlərdə də biz bilirik ki, müəyyən sular, yəni sulardan istifadə olunur, hansısa bir parklarda var və burada hansısa bir layihələr keçirilmirmi ki, orada da qənaətlə istifadə edir? Ümumiyyətlə, bu maarifləndirmə tədbirləri, bu tədbirlər planının bir hissəsidir. Yəni, 7-1-7-3 bəndi və bütün dövlət qurumlarına tapışıb ki, bununla bağlı təbliğat aparsınlar. Biz bununla bağlı müxtəlif video çarxlar, posterlər hazırlayırıq. Eyni zamanda, bəli, biz məktəblərdə, yəni bugünlərdə özəl liseylərin birindən bir proqram işlədik. Yəni, artıq şagirdlərin, belə deyim, aşağı yaşlı uşaqları təbliğat aparaq. Çünki bizim bir dostumuz var, onun deyir ki, mənim övladım gəlir ki, bəs özü medianın inkişafa gəldiyində çalışan dostum deyir, mənim övladım deyir ki, ata o suyu bağlaq, o israf eləmək olmaz. Hətta artıq bu öz effektin, öz səmərəsini verir. Ümumiyyətlə, təbliğat lazımdır və təbliğat da baxmayaraq ki, uşaqdır, böyükdür, hamı arasında aparılmalıdır. Müxtəlif vasitələrlə aparılır və düşünürəm ki, bunun effekti var. Düzdür, gözlədiyimiz səmərəni vermir, amma hər halda effekti var, suya qənaət olunur. Qarşıda duran vəzifələrdən danışdınız və qarşıda duran əsas vəzifələrdən biri də işğaldan azad edilmiş torpaqların su ilə təmin olunmasıdır. Mən bildiyim qədər ilə orada yetəri qədər də layihələr görülür, istər magistral kanalların təmir bərpası, istər su anbarlarına əlaqədar. İstər deyil, son vəziyyət barədə siz danışasınız. Hazırda nə işlər gedir orada? Bəli, bu ən həssas mövzudur. Yəni, həqiqətən işğaldan azad olunmuş ərazilərdə quruculuqla məşğul olman özü bir qürurlu işdir. Azərsu Səhmdar Cəmiyyətinin bu günləri 4 məntəqədə, Kəlbəcərdə, Şuşada, Zənginanda və Hadrutda daimi fəaliyyət göstərən, 24 saatlıq fəaliyyət göstərən xidmət təşkil olunubdur. Eyni zamanda biz işğaldan azad olmuş bütün ərazilərdə məskunlaşma olar, istər hərbi obyektlər olsun, istər mülki obyektlər olsun, istər dövlət qurumlar olsun, hamısını su ilə təmin edəmiş. Əsas hədəfə nail olmuş, təxirə salınmaz tədbirlər proqramı çərçivəsində bu işləri görmüşük. İndi əsas hədəf yeni salınacaq, yenidən salınacaq daha doğrusu, yenidən qurulacaq şəhərlərimizin su təminatının aparılmasıdır. Bilirsiniz ki, artıq Ağdam şəhərinin və Füzuli şəhərinin baş planları təsdiqlənibdir. Həmin baş planlar da uyğun olaraq Azərsu Səhmdar Cəmiyyəti tərəfindən də su layihələri icra olunubdur. Artıq Ağdamla bağlı bir neçə iclas keçirilib, təqdimat olunubdur və onu qeyd eləmək istəyirəm ki, ilk dəfə işğaldan azad olunmuş ərazilərdə ağıllı su layihəsi tətbiq olunacaq. Artıq bununla bağlı ən sonuncu iclas Ağdam şəhərində keçirildi, yəni prezidentin xüsusi nümayəndəliyində və orada layihədə müvafiq dövlət qurumlarının iştirakı ilə təqdimat oldu və bəyənildi. Ağıllı su layihəsi nədir? Yəni suyun artizanlardan belə deyək, mənbədən götürülməsi, abonentə çatdırılması və tullan suların abonentdən götürülməsi ta təmizləyici qurulda ekoloji cəhətdən tam təmizlənib kənarlaşdırılması nəzərdə tutulur. Və Ağdam şəhərində bütün bunlar avtomatlaşdırılmış rejimdə, yəni qabaqlayıcı tədbirlərlə, yəni əgərlər bugünlərsə Ağdam şəhərində biz şəbəkə quracaq və gələcəkdə o şəbəkədə bir qəza baş verəcək, artıq bizim mərkəzi idarə otağında siqnal gələcək ki, filan ərazidə qəza var, təzyiq düşüb aşağı. Ağıllı sayğaclar, məsafədən oxunan sayğaclar və üstəlik təmizlənmiş tullantı suların oralar təkrar istifadəsi hədəfdir.
Yəni onlar kənara axıdılmayacaq, onlar qaytarılacaq Ağdam şəhərindəki yaşıllıqların, eləcə də sənaye müəssisələrinin texniki məqsədlər üçün sularını istifadə olunacaq. Ümumiyyətlə bu layihə bütün şəhərlərdə planlaşdırılır. Şuşasında da, Füzulisində də, Cəbrayılda da, Qubadda da, Kəlbəcərdə də. Ümumiyyətlə mən onu qeyd etmək istəyirəm ki, işğaldan azad olmuş əraziləri çox keyfiyyətli və çox məhsuldar su mənbələri var. İstər yerüstü sular olsun, istər yeraltı sular olsun. Ona görə həmin ərazilərdə Azərsuyun su mənbələrindən bağlı belə deyim, heç bir çətinlik olmayacaq. Əsas məsələ olacaq ki, yəni bu günləri Ali Baş Komandan Müzəffər Azərbaycan ordusu bizə böyük bir xoşbəxtlik yaşadıb, o əraziləri azad edib və biz də bu xoşbəxtliyi orada yaşayan insanlara ötürməliyik. Nə ilə? Ağıllı su layihələri icra eləməklə. Yəni insanlar artıq orada 24 saat dayanıqlı, kəsintisiz su ilə təmin olunmalıdır və üstəlik keyfiyyətli su ilə. Və bu ağıllı su layihəsinin bir elementi də suyun keyfiyyətinin əsas parametrlərinə onlayn nəzarətin həyata keçirilməsidir. Yəni bunların hamısı tam təmin olunacaq və cənab prezident dediyi kimi ora həmin ərazilər ən yeni texnologiya əsasında smart həllərlə öz həllini tapacaqdır. Ümumiyyətlə bu bax Qarabağ zonasında, yəni bu keçiriləcək. Bəs ölkə üzrə hansı layihələr bir anons verə bilərsiniz? Verə bilərik, bəli. Biz 2022-ci ildə içməli sudan əziyyət çəkən Qazax şəhərində layihəni ilk başlatdıq. Yəni İslam İnkişaf Bankı ilə birgə maliyyələşdirilən layihə çərçivəsində eyni zamanda hal-hazırda bizim 20-dən artıq kənddə layihələrimiz icra olunur. Nefsalanın kəndləri, Şabranın kəndləri, Hacı Qabulun kəndləri, Saatlının kəndləri və bir həll yolu mən qeyd edeyim, o xüsusi anonsu qeyd eləmək istəyirəm ki, biz Aran rayonlarında, haradakı kanallarda, çaylarda su azalır və yaylarında bəzi kanallar su olmur, həmin ərazidə biz alternativ yol kimi lokal həll planlarını təklif eləmişik. Bu nəyi nəzərdə tutur? Yəni həmin ərazilərdə subartisyan quyularının qazılması və həmin artisyan quyularından codduğu yüksək olan suyun əks osmos tipli qurğularda tam içmə standartlarına çatdırılması və əhaliyə verilməsi. Bununla bağlı ilk layihəmiz Saatlı rayonu Muğan kəndində oldu və düşünürük ki, kifayət qədər məsul layihə oldu və gələcəkdə yəni magistral kəmərdən uzaqlıqda, kanallardan kənarın uzaqlıqda yerləşən kəndlərdə kəndlərin su təsisatına aparılmasının bax bu lokal üsullarına, yəni həm bu əks osmos tipli qurğuların həyata keçirilməsi ilə aparma planlayıram. Bir məsələ var, mən qeyd eləmək istəyirəm ki, vaxtı ilə çox böyük məhsullar, su mənbələri olan bu günləri dağ kəndlərimizdə su problemləri yaşanır. Bulaqlar qurulur, təbii bulaqlar qurulur, Yardımlının, Usarın, Gədəbəyin, Şabranın, Siyəzənin kəndlərində. Və biz gələcəkdə həm də bu kəndlərin su təsisatına aparılması ilə bağlı belə deyim, bir kompleks layihələndirmə işlərinə başlamışıq. Hər bir kəndimiz ayrılıqda su mənbəyindir, hardadır, necədir vəziyyət, dinamika necədir, pisləşməyə doğrudur yoxsa stabildir və pisləşməyə doğrusa gələcəkdə bu pisləşmənin qarşısını almaq üçün hansı layihəni icra edə bilərik. Biz təşəkkürümüzü bildiririk, minnətdarıq və çox sağ olun. Qeyd edək ki, bizim qonağımız Azərsu Açıq Səhmdar Cəmiyyəti Mətbuat Xidmətinin rəhbəri Anar Cəbrayılı idi. Elə həqiqətən də su həyatdır və sudan da səmərəli istifadə etmək çox vacibdir. Düzgün istifadə eləmək lazımdır, bəli.